bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Məlum olduğu kimi, Haqqın Az və Virtualaz Org saytlarının rəhbəri, jurnalist Eynulla Fətullayev, hazırda cəbhə xəttindən Donbasın mərkəzindən 108 km məsafədə olan Avdiyevkə kəndindədir. Musavat.com-un sorğusuna cavab olaraq Fətullayev bildirib ki, Putinin Luqansk və Donetsk respublikalarını müstəqil dövlətlər kimi tanıyan bəyanatından sonra Rusiya-Ukrayna təmas xəttində dəhşətli atışmalar başlayıb.